Cüneytlər və hörmətli müdavimlər, bugün sizlərlə Səfəvilər dövlətinə aid olan yeni bir test sualının izahına diqqət yetirəcəyik. Gəlin əvvəlcə sualın şərti ilə tanış olaq. Şərtini deyir ki, Səfəvilər dövlətinin paytaxtı Təbriz olarkən baş vermiş hadisələrə aid deyil. Bildiyimiz kimi, Səfəvilər dövlətinin paytaxtı 1501-1555-ci illərdə Təbriz şəhəri olmuşdur. Gəlin variantlara diqqət yetirək. A variantına baxaq. Amasya sülh müqaviləsi imzalanması. Amasya 1555 idi. Amasya müqaviləsindən sonra Təbriz şəhərindən paytaxt köçürülərək Qəzvin şəhərinə köçürülmüşdür. B variantına baxaq. Əliqas Mirzənin Şirvan bəylərbəyi təyin olunması. Bu 1538-ci ildə Təbrizin paytaxt olduğu dövrə təsadüf edir. Səfəvilər dövlətinin imperiyaya çevrilməsi. Bu 1510-cu ildə Mərv döyüşündən sonra idi. Bu zamanda paytaxt Təbriz şəhəri olmuşdu. Alma bulağı döyüşünün baş verməsi 1503-cü ildə idi və burada da paytaxt Təbriz idi. Y variantına baxaq. Səfəv Osmanlı müharibələrinin ikinci mərhələsinin başlanması. Bu ikinci mərhələ 1578-ci ilə təsadüf edir və bu zaman isə Səfəvilər dövlətinin paytaxtı Qəzvin şəhəri olmuşdur. Deməli, burada doğru variantımız Y variantı olacaqdır.